27 mart tarixində havalimanı yolu üzərində yerləşən Sabunçu yol qovşağının Zabrat qəsəbəsi istiqamətində düşən hissəsində təmir işləri aparılacaq. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən xəbər zamanına verilən məlumata görə, bu yüzdən sözü gedən yol ötürücüsü üzərində hərəkət, təmir aparılan zolaqlar üzrə qismən məhdudlaşdırılacaq. Sürücülərdən aparılan işlərə anlayışla yanaşaraq, qeyd edilən ərazidə hərəkətdə olarkən, yol hərəkəti qaydalarına və müvəqqəti quraşdırılmış yol nişanlarının tələblərinə riayət etmələri xahiş olunub.